Yetti canlı başladı. Kimi güldürür, kimi ağlatır, aparır akşam bu dünya. Kimi güldürür, kimi ağlatır, aparır akşam bu dünya. Axşamınız xeyir olsun, hoş geldiniz. Cavad müəllim, Cavad Rəcəbov qonağımızdır. Sizin də axşamınız xeyir olsun inşallah. Necəsiz? Necə olacağım? Mən Vüsala xanımın verilişinə gəlmişəm. Yeddi canlıya. Çox təşəkkür edirik. Və Cavad müəllim bugün yeniliklərlə, yenə də gözəl işlərlə qonağımızdır. Bir daha təşəkkür edirik. Bu oxuduğum mahnıyı, deməli, bunu bir neçə il öncə oxumuşdum. Bunu yeni remix eləmişik. Cavid Cavadoğlu bunu düzəltdi, bunu
formaya saldım. Maşallah, özünüzden çok Cavit için işleyirsiniz. Mən için düşür. Keçen dəfə də, yox, siz. Keçen dəfə də verişimizə zəng eləmişdiniz Almaxan. Almaxanım mənim balamdır, nəvəmdir mənim. Təqdim eləməmişdi, tez zəng elədi Cavit mənim. Mənim dostumdur Vüqar Əhməd. Mən vabşi, elə söz məsələ deyirəm. Bu qənilərimiz çoxsu. Almaxanıma gelmiyor, o mənim balamdır, nəvəmdir. O yadından çıxadım. Amma ki, müğənnilər o... Maşallah, siz də zirərsiniz də, zəng elədiniz yadına saldınız. Zəhmət çəkən insanları hərdən unudurlar. Ona görə buradan təvəqqə edirəm. Çox xahiş edirəm ki, tək mənimlə gedmir söhbət. O zəhmət çəkənlərin adını çəksinlər. Təbii ki, biz hər zaman şərait yaradırıq bunun üçün. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Xoş gəlmişsiniz, buyurun. Harada oturum? Harada ürəyiniz istəyir, keçin, əyləşin. O boyda qonaq kreslomuz var, divanımız var və biz davam edirik. Hal-hazırda mən istəyirəm ki, təqdimatını edim. Hər zaman yanımızda olan işinin peşəkarı ansamblimizdə, təbii ki, yenə də Afiq müəllim başda olmaqla dəyərli musiqiçilərimiz bu axşamda 7 canlıda huzurunuzdadırlar. Xoş ovqat bəxş etməyə. Bilmirəm, ay Afiq müəllim, onun belə iş başına gəlibmi, gəlməyibmi? Amma onu bilirəm ki, tikintidə olmasa da bugün 7 canlıdadır. Çünki proqramımıza Aytac Vidadi qızı gələcək uzun fasilədən sonra yenə 7 canlıdadır. Xoş gəlib, buyur Aytac. Oh,
geldin Aytaç. Biz seni unutmamışıq. Bilmirəm istəyirsən kim unutsun seni, amma bizim yadımızdasan həmişə. Çox təşəkkür edirəm. Çox sağ olun. Xoş gördük. Bayaq da Instagramda paylaşmışam ki, ən sevdiyim proqramlardan biridir. Çünki çox rahat oluram sənin yanına gələndə, bu verilişdə olanda çox rahat hiss edirəm özümü həqiqətən. Öz evində sənmiş kimi hiss et. Çox sağ ol əzizim, təşəkkür edirəm. Var ol, mahnı da çox gözəl idi. Təşəkkür edirəm, atamın repertuarından idi, köhnə mahnıdır əslində. Amma istədim bugün burada ifa edim. Aytaç özü üçün düzüb qoşub hazırlayıb. Bəli, bəli. Allah rəhmət eləsin sənətkarımıza. Həqiqətən də onun repertuarında gözəl, sevilən ifalardan var idi. Və mən düşünürəm ki, Aytaç zaman-zaman mahnılardan ifa edir. Yavaş-yavaş özünü hazırlıqlı hiss etdiyin vaxtda zamanda. Bəli. Çünki hər vaxt belə cəhd etmək olmaz o mahnılara dəyib toxunmağa. Əlbəttə, əlbəttə. Var mı elə bir his içində ki, birdən yaxşı olmaz, birdən nə isə doğru düzgün etmərəm? Elə bir his keçirirsən mi ifadəndə? Bəli, əslində olur. Bəzi mahnıları var ki, atamın repertuarından oxuyanda olduqca çətin, yəni özünə məxsus oxuduğu üçün mən də çalışmışam ki, daha düzənli pozmağa qorxursan. Bəli, düzənli pozmağa qorxuram, elədir. Uğurlu olsun, amma mən düşünürəm ki, Vidadi müəllim ruhu şaddır ki, həqiqətən də Aytaç öz tərzində, özünə məxsus, fərqli cəhətdən onun davamçısıdır və inşallah ki, daha uğurlu işlərə imza atar. İnşallah. Birazdan danışacaq yeniliklərindən və başqa bir qonağım da var. O da sevimlidir, əzizli, doğmadır bizim üçün. Düşünürəm ki, o da bizim proqrama gələndə bu hissləri yaşayır. Çünki bizim qonaqlarımız zaten özünü səmimi, rahat, öz ortamında hiss edir 7 canlı studiyasında. Çünki bizim heyət bu relaksı, bu komfortu yaradır qonaqlara. Eyni zamanda da bizim dəyərli dostumuz Pərviz Qasımovu qarşılayırıq. Xoş gəlin.
liderlerden biri Pərviz Qasımov. Pərviz, hoş geldiniz, səfa gətirdiniz. Çok sağ olun, sizin verişiniz olmaqdan her zaman kimi çok sevinçliyim. Müzikçiləri salamlayıram, qonaqlarımızı salamlayıram. Hər bir-birinə gözəl ifaçılar, həqiqət sənətkarlar deyərdim. Və sizin kimi gözəl Azərbaycanın bir nömrəli parçasının verişində də olmaq ayrı bir zövq verir. Çox sağ olun, Pərviz. Minnətdarıq. Qısa fasilədən sonra biz sizinlə görüşəcəyik. Odur ki, bu fasilə ərzində hazırlığınızı görün. Ekrana yaxın əyləşin. Çox maraqlı bir 7 canlı bugün evlərinizin qonağıdır. Qaçırmayın. Afiq müəllim, bu nə dayanmaq idi? Kim dayandı? Kimdə nə xarab oldu? Nə idi? Hə, düzəldin görüm. Düzəldi? Hə, hələ düzələcək. Hə, inşallah canlı həm də olur belə hala. Yaxşı ki, bu iş deyir, Afiq müəllim. Üzümüzü ağır eləyir o, yaxşı kişidir. Və biz devam edirik. Hal-hazırda sponsor təqdimatını edəcəm sizlər üçün, dəyərli tamaşaçılarımız, baş sponsorumuz Kontakto Mağazalar Şəbəkəsi. Hər zaman olduğu kimi yenə də sevindirən kampaniyaları ilə davam edir. Kontakt üzünüzü güldürəcək təklif və endirimlər verir. Yalnız aprelin 1-dən 9-una dək nağd alışda 50% dək endirimlər sizi gözləyir. Hissəli alışda isə ilkin ödənişsiz olmaqla smartfonlar 12% televizor, məişət texnikası, ev tekstili 18 ay, möbellərimizdə 24 ay faizsizdir, komissiyasızdır. Ətraflı məlumat üçün ulduz 6060 qısa nömrəsi ixtiyarınızda da hər zamanki kimi kontakt.a saytımız da var ki, saytdan da məlumatlana bilərsiniz. Təşəkkür edirik hər zaman sevindirən, alıcılarını düşünən baş sponsorumuz Kontakto Mağazalar Şəbəkəsinə. Növbəti xüsusi sponsorumuz Prüsens Maya Sabunlarıdır. Prüsens Maya Sabunları Novruz bayramına özəl hazırlanmış stendinin fəaliyyətini 7 aprel tarixinə dək Dəniz Mola Vimenin birinci mərtəbəsində saxlamaqdadır. Odur ki, Dəniz Mola yolunuz düşsə, mütləq ki, işləriniz bitəndən sonra Brüsen stendinin qarşısına gedin, gedin ki, özəl yadda qalan xoş xatirələrlə dolu anlar yaşamaqla yanaşı, həmçinin də hədiyəli evə dönəsiz. Təşəkkür edirik Brüsen Maya Sabunlarına. Deyir ki, bu fürsəti qaçırmayın və növbəti sponsorumuz Çiko Günə Baxan Tumlar və Çərəzləridir. Sarı qablaşdırmalı qara ildırımdan danışırıq sizə. Son zamanlar bir neçə ildir ki, bilirsiniz ki, bu çərəz dadıyla, ləzzətiyla, adıyla seçiləndi, fərqlidir, özəldir. Niyə özəldir? Çünki dənələri iridir, ləzzətlidir, seçilmişdir. Təşəkkür edirik sarı qablaşdırmalı Çikoya və bunun ləzzətini, adını, dadını əyləncə sevənlər təbii ki bilir. Dadına hələ də baxmayanlar varsa, mütləq baxsın. Və biz davam edək. Bir daha, hər biriniz xoş gəlmişsiniz. Üçlükdə bir yerdə bir sizi salamlayaq. Gözəl enerji gəlsin proqramımızdan və bilirəm ki, də olacaq bu irəliyən dəqiqələrdə. Çünki Pərviz maşallah, səs, avaz.
Avaz, bayaq dediyim kimi ən yüksək diapazon Pərvizdə. Aytacın özünə məxsus. Bilirəm, yaxşı. Bilirsən də mənə heç nə deməyin, burdan deyəcəm. Deyir, canlı oxumayım. Niyə oxumayasan? Sənə nə oldu? Mən üz ağı tutmuşdum səni, sən də belə çıxdın. Türkiyədə idim, açığı. Neynə bizə? Türkiyədə idim, açığı. Aha, Türkiyədə. Gəzməyə getmişdin? Yox, bir işlə bağlı. Sazlara orada havanı dəyişdim. Mən oxumaqdan bir riski qorxan insan deyiləm. Bilirəm, nasazdamısan. Bəli, hər zaman canlı efirdə birinci sevirəm ki, canlı oxuyum, özümü göstərim. Bu... Sənin nasaz oxumağın belə çoxlarının saz oxumağından 5 dəfə yaxşıdır. 5 dəfə nədir, milyon dəfə. Təşəkkür edirəm. Və Aytac özünə məxsus repertuarı ilə təbii ki, qonağımızdır Cavad müəllim də hər zamanki kimi hamıdan fərqli, hamıdan başqa, özünə məxsus. Siz bilirsiniz də, Cavad müəllim yeganə Azərbaycanda qızıl fondda mahnılar var ki, Bəli. Qızlarla rəqsləri, hind musiqiləri Azərbaycana o geyimlərlə, o cür işıqlar yerdəki işıqlarla gətirən Belə deyək də, disko tərzini sanki gətirir. 80-ci illərdə heç kim belə bir tarixi bir şey yoxdur. Heç kim nefədiyə vaxtlarda. Elə bəli. Bir mahnılar oxuyub ki, mən Qızıl Fondda baxıram da, ASTV-də işlədiyimə görə solistiyəm Burxan Alın. Gülərə xanım Danılızı instrument. Oy da, nələr oxuyub əslində. Bu kişi dövründə oxuduqlarını qoyub, sadəcə indi dincəlir. Səncə xalqımızı sevindirir. Oxudun, deyir ki, lazım onda gecən açın, oxun, açın, baxın. Yaxşı, keyfiyyətli mahnılar oxub, əsərlər oxub. Cavad müəllim haqqında biz hər zaman proqramlarımızda bir özəllik, bir fərqlilik təqdim edirik. Çünki insan hər zaman, belə deyək də, ruhludur, işləmək, yeniliklər etmək, novatordur, yenilikçidir. Nə isə etməkdən heç vaxt çəkinmir. Düşünmür ki, ay, artıq bu olmaz, zamanı deyil, vaxtı deyil. Həmişə nəsə edib, belə deyək də, öz tamaşaçı kütləsindən başqa təzə tamaşaçı yığmaqdan da çəkinmir. Bu çox önəmli tərəfidir bir sənət adamının. Hər kəs istəyir Zavad müəllimi. Balacadan tutmuş böyüyə kimi. Elə bax, Pərviz, demişkən sən bu sözü, əslində proqramın başqaydı. Amma mən deyəcəm ki, bizim efir otağı redaktorlarımız, rejissorlarımız bizdə Cavad müəllimin cavanlıq görüntüləri var idi, bir laçın baxları. Deyirsiniz, bir nostaljiyə gedək, səyahət edəkmi o vaxtlara? Gəlin, baxaq, Aytac təqdim edək görüntüləri. Qədər böylə insafsızsa, aşklar artıq bir yalansa, sevilənlər vəfasızsa, sevənin nə günahı var. Biliyorum evlisən, səni bəkliyor yuvan, ayrılıb getməlisən, daha keçmədən zaman, aşkı bulduq zamansız, nə yapsaq da faydasız. Görüşməkimiz imkansız, dayan, ürəyim dayan. Məhv olmadan ikimiz, bitməli bu sevgimiz. Bu bizim qədərimiz, dayan, ürəyim dayan. Saçan ilahi səsi heyrətə salıb eli. Qətrə, qətrə, bir nəfəsi, həzin, həzin oxşar gün. Sən salmasan o da məni, mən sevirəm səni, Rəna. Ay, Cavad müəllim, niyə kövrəldiniz? Görəcə yaraşıqlı olub cavanlıqda, həqiqətən xarizma, qiyim, hər bir şey. Doğrudan da, insan yaşa dolduqca, yəni... Nə dəyişsə də o gözlər, o görüntü. Cavad müəllim. Məncə dəyişmir həqiqətən də. Cavad müəllim, maşallah, maşallah. Həqiqətən. Çox yaraşıqlı oğlan olmuş zamanda. Eləyici də pis deyilsiniz. Niyə kövrəldiniz? Mənə maraqdır. Nə düşündünüz? Bu görüntülərə baxdınız, nələri xatırladınız? Özü ilk mahnıda ağladınız, ha? Biliyorum, 40 ilin çəkilişidir. Evlisən. 40 ilin. Səni bəkliyor yuvan. Vüsal xanım. Mən çox əziyyətim bəyərmişəm. Yəni, bacımın 4 yaşı olub, mənim 4 yaşım olub, bacımın 2 yaşı olanda atamız dünyasını dəyişib. Anam bizi çox əziyyətli bəyərdi. Ona görə mən cavanlığa baxanda heç vaxtı mən keçmişimi yaddan çıxartmıram. Ona görə biraz
kövrəldim, üzr istəyirəm. Yox, əlbəttə ki, bu sizin hisslərinizdir. Rahat-rahat hər kəs hisslərini yaşamalıdır. Acısı varsa acısını, aqressiyası varsa aqressiyasını, hüznü varsa onu, sevinci varsa belə o türklərin bir sözü var, sevirəm o sözü. Çığlıqlar ataraq da sevincini çıxarmalıdır. Və bax bu yaşda artıq məşhur, tanınmış bir insan, amma o vaxtınıza belə baxanda kövrəlirsiniz, ağlayırsınız. Məhz nəyi xatırladır? O illər ki, mən necə gəldim bu yerə, onu mu düşünürsünüz? Əlbəttə ki, çox əziyyətlə gəlmişəm. Pərviz qardaşım, mənim Cavidimdir, mən onu çox istəyirəm. Cavidin də dostudur. Yəni, o illər yadda qalan illərdir. Həmən illərdə, bu ASV-də bizim yeganə televiziyamız vardı, 80-ci illərdir bunlar. Deməli, Gülarə xanım Əliyeva məni... ASTV-də mənim bu çıxışlarımı görmüşdü. Dan Ulduz Instrumental Ensemble. Bəli, məni dəvət elədi Lənkərandan. Mən gəldim, yəni Dan Ulduz Instrumental Ensemble solisti oldum o vaxtlar. Nə gözəl, maşallah, ulduzunuz parlayıb o vaxtdan. Çox bəstəkarlar mənim üçün yəni, musiqiləri yazdı. İndi həmən musiqilər radionun qızıl fondunda. Qızıl fondda saxlanılır, bəli, bilirəm. Çox yüzlərlə mahnılar var ki, mən şahidiyəm. İndi dillər əzbərə də həmən mahnılar. Birazdan bu mahnılar haqqında danışacaq və o mahnıları indi kimlər oxuyur? Onlar Cavad müəllimin ilk bu mahnının ifaçıları mən olmuşam. Olduğunu bilirlərmi? Bu barədə danışacaq. Əslində, amma istəyirəm ki, indi növbəti ifanızı eşidək. Bəli, siz bizə deyin ki, biz də zamanı gələndə xatırlatmayacaq. İndi başqa bir mahnımız deyil. Deməli, indi oxuyacağım mahnıyı, deməli, remix eləmişəm. Cavad eləyib. Son vaxtlar qəşəh remixlər gedir, ha, pərbiz. Cavad müəllimin oğlu. Deyərdim ki, elə bir bəstəkardır ki, elə bir mahlar aranjmanıdır ki, bəstəkarlığı da, deyərdim ki, canlı orkestrdir. Orkestr. Maşallah, gör kimin oğludur. Bəli, o qədər gözəl insandır ki, insandır. Deməli, bizim Cənub diyarında, Talış diyarında, yəni bilirsiniz, Nozməkə, yəni naz etmə. Ay. Mən onu remix eləmişəm. Oxumusunuz bunu bizdə. İndi remix variantı mı? Qabaq oxumuşam, indi onu remix eləmişəm. Olsun, mən də, siz oxuyun, mən də Nozməkə eləyəcəm. Can. Mütənəfidəm. Bilir.
keçirəm xeyli zamandır. Ey ürəyim, qəm elə alışma, nazı ədası canı yandırandı. Sənsiz ürək qəminlə bələndi, sənsiz ömrümə qəmilər ələndi. Canım gözüm, sənsiz gülmərəm, sənsiz məhəbbət nədir bilmərəm. Azğıvanım boyu, vılma kəvıl boyu, oxubatı aşıqım. Tebizin çim hoyi, sinaşo mermere, dameti servere, zülfüşçi Jose, müşki embere. Nozmake, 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 azbeti aşikim, boybamı nozmake. Mıtını piyemi, işte dil doğami, zıvın işim bıka, uteşi kiyemi. Ay dolu şekine, hınama kasine, ındılım naz etme, naz etme, naz etme, naz etme. Mən sənə aşıqam, gəl mənə naz etme. Nozmaka, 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 nozmaka. Azbəti aşıqim, boybamı nozmaka. Çox gözəl. Aytaş, çox minnətdarıq.
Hiç eşitməmişəm mən sənin. Təzə mahnıdır bu. Təzə mahnı. Eksklüziv mi? Bəli, ikinci dəfədir burada oxuyuram. Radiomuzda gedir. 106.3-də gedir. Deyirəm axa. Sözləri, musiqisi özümə aiddir. Ona görə belə ürəkdən imiş. Çox sağ olun. Çox da fərqli oxuyub. Bilməm, siz fikir verdiniz ya yox. Bəli. Daha ürək yanğısıyla, daha içdən, bəlkə öz ürək sözləri olduğu üçün belə aytaca bu qədər dolma olub. Belə deyirlər də, yəni çox vaxt yazarlardan soruşurlar ki, bu yaşadığınız hisslərdir mi qələmə almışsınız? Bəzən mənim özümdə də var məsələn ki, bəzi şeirlərimdə həqiqətən də özümə aidiyyatlı bir şey görmürəm. Sadəcə olaraq o bir hissi, bir fikirdir, gəlir. Kimisə düşünürəm, kimisə həyatını düşünüb yazıram. Kimisə həyatını düşünəndə məndə də olur, çox yazmışam elə. Amma deməyək də, indi Aytaç bunu elədi ki, tamı tamına özünə yazın baxı. Mən ümumiyyətlə bütün mahnıları oxuyanda, misalə, sən bilirsən ki, mən bütün mahnıları oxuyanda ürək qatıram, duyğularımı qatıram ora, çox ürəkdən oxuduğum üçün. Bəlkə daha çox həzin, daha çox belə səslənir. Nə bilim. Deməyəcək onsuz da, amma mən bilirəm ki, bu mahnı onun özüdür. Və biz davam edirik. Hal-hazırda sponsor təqdimatını edəcəm. Sonra isə proqramımızda deyirlər ki, rubrikası var. Xalq içindən, eldən, obadan eşitdiklərimiz. Sizin haqqınızda gizli qapalı qalan faktları açıb çıxarmışıq üzə. Bugün siz də bəlkə bizim vasitəmizlə eşitdiniz, bəlkə də nə vaxtsa eşitmişsiniz. Cavab verə bilməmişsinizsə, bizim 7 canlıdan cavabını verəcəksiniz. Hazırsınız? Çətin oldu biraz. Nəsə, Pərviz, belə tərəddüddə qaldın. Hazırım. Çünki keçən dəfə sualların heç biri cavab... Pərviz hədiyə bilmir. Çünki keçən dəfə sualların heç biri cavab verə bilmək. Yox, o elə suallar deyil. Bu sizə aid olan suallardır. Və biz davam edirik Kontaktomla. Təbii ki, baş sponsorumuz Kontaktom mağazalar şəbəkəsində. Yenə də yeniliklər var. Hər zaman sevindirən Kontaktom deyir ki, indi də 9 aprel tarixinə də gəlin 50% edək endirimlərdən yararlanın. Üzünüzü güldürəcək təklif və endirimlər ən özəl kampaniya Kontaktomdadır. Sizin üçün ilkin ödənişsiz olmaqla smartfonlar 12 ay faizsiz, televizor, məişət texnikası, ev tekstili məhsulları 18 ay, mebellərdə 24 ay faizsiz. Siz də üstəlik komissiyasızdır. Ətraflı məlumatı Ulduz 6060 qısa nömrəsindən əldə edə bilərsiniz. Bir də kontakt.az saytımız var. Xatırladım ki, kampaniyanın bitmə tarixi 9 aprel tarixidir. 50% dək endirimlərdən yararlanın. Kontaktom yolunuzu gözləyir. Təşəkkür edirik baş sponsorumuza. Növbəti xüsusi sponsorumuz Prusens maya sabunları da hər zamanki kimi yenə də deyəcəm ki, Prusens xüsusi ilə Prusens istifadəçilərini əllərini bakteriyalardan, mikroblardan, viruslardan uzaq olmasını sağlayır, təşkil edir ki və bu sevgi ilə də bütün xalqımıza sağlamlıq arzulayır. Elə ona görə də Novruz kampaniyasını davam etdirərək 7 aprel tarixinə dək Dəniz Mol AVM-dəki stendini hələ də saxlayır. Saxlayır ki, Dəniz Mola gedənlər yedi, içdi, alış-verişini etdi, istirahətini bitirdi, gəlsin məhz Prusens stendinin qarşısına. Xoş anlar yaşamaq üçün mütləq ora gedin və hədiyələrlə geri dönəcəksiniz. Bilirəm ki, hər kəs hədiyələri sevir, bir də belə bir hədiyə Prusensdən isə mütləq gedin, ora baş çəkin. Və Nur çörək, aparat texnologiyası ilə hazırlanan nənəmizin çörəyi. Bəli, zamanında nənələrimizin hazırladığı, o əlinin dadı, duzunu qatdığı çörək var idi. Bax, o çörəyi bizim Nur çörək hazırlayır və bu apara texnologiyası ilə hazırlanan çörəkdə onun 70% öncədən acıtma prosesinə qoyulur. Acıtma prosesində təbii turşular öz-özündən yaranır ki, əlavə kimyəvi qatqılara heç bir ehtiyac olmur. Son zamanların insanların fikrini qarışdıran kimyəvi qatqılar, çörəyə nələrsə qatılır kimi fikirlər Nur çörək texnologiyasına aid deyil. Çünki apara texnologiyasında təbii turşular öz-özündən yaranır və bu çörəyin daha dadlı, yumuşaq qalması üçün xüsusilə də bu texnologiya ilə hazırlandığı üçün mütəxəssislər 4 saat 20 dəqiqə vaxt sərf edir bu çörəyə və sonda siz dadlı, ləzzətli çörəyi yeyirsiniz. Həmçin xatırlatmaq istəyirəm ki, mayadan, yəni drojdan 3 dəfə az istifadə olunur ki, çörək bişəndə də daxilindəki temperatur 99-100 dərəcəyə çatdırılır. Kök əlmənin qarşısını alır, gün ərzində bir neçə fal rahatlıqla çörəyinizi yeyə bilərsiniz. Səhər də tosterda qızardıb yesəz, kalori aşağı düşür. Təşəkkür edirik Nur çörəyə və masamızda da artıq axşama hazırlamış Nur çörəyimiz var qonaqlarımız üçün. Və deyirlər ki, rubrikamız hansı ki, bax o gözlər mənə baxır belə ki, vay, nə deyəcəksən bizdən misalə? Mən demirəm, deyirlər ki, gəlin Cavad müəllimlə başlayaq.
Ay Cavad müəllim, deyirlər ki, Cavad Rəcəbov Bakıya hər səfəri zamanı övladlarının yanında qalmaqdansa maşında yatıb gecəlir. Yox, bu deyil. Mən iplə çəkirəm ki, nə vaxt gələrəm, nəvələrimi görərəm. Qızım da Bakıda yaşayır, oğlum da. Nəvələrim üçün əldən gedirəm. Alın, maşallah, Allah saxlasın. Yəni, bölüşdürüşdür də bir gün qızgildə, bir gün oğulgildə, ya necə? Həmişə oğul evinə gəlirsiniz. Gör, bugün başıma pərviz nə gəlib, qoy qısaca deyim. Aha. Bizim xanım Nurana xanım hər dəfə... Allah can sağlayır. Mən Bakıya, TV-yə gələndə nəvələrimə dəyməsəm olmur ki, onlar üçün balaminin zəmbillərini hazırlayır. Ay, maşallah. Bu səfər nə olur? Gəldim, diyandım evin qabağında. Kadilakın bagajdakını açdım. Kadilakı mütləq qeyd eləyək. Bax. Bəh, bəh, onun bagajı. Paçarı onu da deyim ki, Azərbaycan ən bahalı maşınları Cavad mənimdir. Paçarı qoydum. Bağacın içinə başladım. Yük yerinə. Yıldız... Zəmbilləri qoydum yerə. Maşallah, zəmbildə nə qədər olubsa. Bağacı bağlayandan sonra açar qaldı içində. Təsəvvür elə. Aa. Vay, bu da elə maşındır. Şüşələri qalındır bunun. Heç cür bunu usta gəlib buna bir şey eləsə, bunu Bakıda aça bilməyəcək. Bunun qapısının pəncərəsini. Zəng eləmişəm xanıma. Xanım, canını yayımdayım. Saat 6-da gərək orda olan. Xaltır şıq gəlir. Maşını haçarın, ehtiyat haçarın, ver ona, gətirsin. 4 saat yarma haçar gəlib Lənkərandan. Taksi mən... sürücüsü gedib gətirib gəlib, siz də gözləmişsiniz. Bəli, mən də gözləmişəm orada. Təsəvvür edin. İndi bilirsiniz haçar haradadır. Siz haradan bilə bilərsiniz. Bir dənə ekranın görüntüsünü dəyişin. Ülvi, haradasan? Ülvi? Bəli, Risalə xanım. Ülvi, necədir vəziyyət ATV-nin həyətində? Burada vəziyyət yaxşıdır. Bir bahalı maşın tapmışam. Kadillak həyətimizdədir, sən onu demələ. Bəli, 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 həyətimizdədir. Ay, maşallah. Görürsünüz. Qəşək, qəşək göstərin, görüm Cavad müəllimin kadillakını. Bu bahalı maşının açarını da tapmışam, Risalə xanım. Cavad müəllim. Açar da məndədir. Açarı bir yerdə saxlayabilirsiniz. Birazdan sürüb gedəcəm. Mən... Ora qoymuşdum onu. Hə, biz də dedik götürün, gedin Cadillac-ı çəkin görək. Göstər, bir aç görək avtomobilin nələr var, nələr yoxdur. Bir baxaq o bahalı deyilən maşının içinə. Neçənci il idi, ay Cavad müəllim? 95-ci il. Hə, antik var da, həqiqətən də. Çox fərqli bir maşındır. Burada bunun biraz işə salmaq da, sükanı işə salmaq da biraz çətindir. Niyə? Biz əlimizi vurmuruq ki... Qəza rejimi yaradarıq. Biz istəyirik ki, bu maşının 5-5. İçərisini göstərək, Risalə xanım. Göstər, göstər. Deməli, maşallah arxa səliqə, səhman, hər bir şey özlərində. Açarı çıxarma, sonra təzdən içində burada qoyar. Burada bir dənə də belə bir, bir də belə bir yəqin... Aha, bu popkorun qabını oxşuyur, ay Elvi. Nəvələrini aparıb, nəvələrin yəqin ki, aparıb. Bəli. Belə deyək. Bir də bagajına baxmaq istəyərdik. Bagajı amma pultla açılır. Pultla açılır. Bəs... Yəni qapılar da pultla açılır. Hə, bəs niyə açar saldın? Mən də onu fikirləşdim. Burada... Ay, Cavad, bir dənə artıq şey olar. Canı bölgəmizin olmaz olmaz. Lənkəran limonudur. O limonu gətir bura. Ülvi, limondan gətir bura. Bizə pay gətirmir, heç olmasa özümüz götür. Mən xahişi hamısını götürdüm, gəlsin bura. Onu gətirmək lazım idi gələndə, ay Cavad müəllim. Bir dəfə görmədim, bir Lənkərandan bura limon gətirəsin. Ona dinə gətirsin bura, xahiş edirəm. Ürvi, limonların hamısını gətir, Cavad müəllim halallıq verib. Oldu. Orada yeşik var bağlı, onda nə var? Kimin payıdır, ay Cavad müəllim? Onu Amerikadan maşının zapsasları gəlir orada. Bəli, bəli, o. Maşına aid ehtiyat hissələridir. Burada ayaqqabı da var. O ayaqqabı nədir, ay Cavad müəllim? Onu qızım üçün gətirmişəm. Haradan gətirmişsiniz? Bir tayda bu tərəfdən tapdıq, fərqli-fərqli yerlərdə. İki tayını da tapmışsan yerindədirmi? Ay Cavad müəllim, bu geyinilmiş ayaqqabı oxşuyur. Qız üçün haradan gətirmişsiniz bunu? Orada qalmışdı ki, gətirmişəm. Üzr istəyirəm. Lənkərana belə hündür topuqlu ilə gəlirlər. Bax görüm, o yanda nə var? O tərəfinə bax görüm. O mənim ritim blokumdur. Yəqin ki, hədiyəliydi. Hədiyədir o. Hədiyədir. Kimin daha Cavad müəllim? Kimə sağ ol? Aça baxa bilər, icazə verirsiniz. O çox bahalı bir hədiyədir, çox. Çox bahalı hədiyədir, deyir. Aç baxaq, deyəsən, sizdə qiymət də var. Aç, qardaş, aç, bax. Aç, deyir, aç. Razılıq verdi. Yavaş-yavaş aç, deyir, bahalıdır, sonra məndən çıxar. Sındırarsan.
Ya Allah, ya Allah. Sən Allah ehtiyacın əmanətdir. Bax hələ. Oy, nə gözəl. Hmm, çox gözəl. Çox gözəl hədiyyədir. Cavad müəllim. Kim alıb, ay Cavad müəllim bu hədiyyəni sizə? Daxili çox səliqəlidir, amma bagaj... Mənim qızım İlahə oruç tutur. Onun üçün onu bu, yəni bu... Aha, gəlmişsin Ramazana onun üçün alıb gətirmişsin. Gətirmişəm, Allah ona kömək olsun. Amin, amin. Hamımıza, cümləmizə, İlahi xanımın da Allah təala oruclarını qəbul etsin inşallah. Müsala hədiyyəsini xanım, bizim vasitəmizlə görmüş oldu canlı xanım, bunu gözləmirdim, bunu, həqiqətən gözləmirdim bunu. Biz biləyik də, gözləmədiyinizi eləyirik. Ülvi səliqəyə sal, bax səliqə sahmanda olsun. Hə. Oldu. Bəsdir. Bağla maşını açar içində qoyma. Sonra... Limonları götür, limonları götür. Limonları bağlama, götür. Bağlama, bağlama. Bağlama, limonları götür. Limonları gətir. Halallığını verib cavab. Hamısın, hamısın götürsün. Hamısın götür, paylayacaq. Götür, götür, götür. Götür, götür. Xahiş edirəm. Yığ cibinə, hə. Kömək də çağır. Götür, götür hamısını. Operatorumuz kimdir? Müsala xanım. O da yığ. O lənkəran limon. Onu bıçağı onu kəsəndə ətiri yayılır aləmə. İnşallah gələr görərik. Biraz üzdülük elədi özümüz istədik, amma olsun. Və biz davam edirik. Deyirlər ki, rubrikası kimin üçündür başqa? Aytac? Aytac xanım üçündür. Aa, indi sən Aytaclanan, mənim Aytacım yuxarıdadır. Bu Aytac xanım üçün deyirlər. Aytac Vidadi qızının keçmiş həyat yoldaşı Amerikaya köçüb, orada ailə həyatı qurub artıq. Aytac, bu doğrudur mu? Xəbərin var mı ümumiyyətlə bu mövzu? Bu barədə ümumiyyətlə danışa bilməyəcəm. Yəni, istəmirsən yoxsa məlumatın olmadı? Yox, ümumiyyətlə. Cavab verə bilməyəcəm. Yəni, o qədər çox danışmışam və bütün məlumatlar verilib. Ona görə biraz şəxsi həyatımla bağlı. Yox, təbii ki, bu ailə münasibətləriniz bitib də sizin artıq, doğrudur mu? Bitib, bəli. Ona görə yəni... Son dəfə keçmiş olsun, hər kəsin başına gələ bilər. Yəni, biz bu barədə toxunmaq istəmiyik. Sadəcə artıq ailə həyatı qurduğunu bilirdim. O insan da özü də deyib ki, yəni mənim haqqımda da danışılmasın. Ona görə mən, yəni... Hə, tamam, insan haqlarına o zaman biz qarışa bilmərik, amma biz dedik, ümumiyyətlə, varmı xəbərin? Çünki bu söz gəzirdi. Və növbəti, Aytac Vidadi qızının qohumları ilə arası heç də yaxşı deyil, deyirlər. Niyə yola getmirsiniz kiminləsə? Ümumiyyətlə, qohumlara get-gəlim varmı, münasibətlər nə dərəcədə? Var, normaldır. Yəni, mən ümumiyyətlə, mehriban insanam. Yəni, hamı ilə dil tapıram. Bəllidir bu zatən bizim çevrəmizdə, biz Aytacı yaxşı tanıyırıq. Ən çətin insanla belə də, yəni, istəyirəm ki, yola gəlim. Yəni, qoy onun könlüncə olsun, hər şey yaxşı olsun. Niyə də olmasın, niyə bütün qohumlarımla danışmayım ki, hər şey qaydasındadır. Əgər kimsə, hansısa bəzi bəlkə qohumlar var, mənlə danışmaq istəmirsə, bilmirəm, yəni ola bilər. Ona görə heç nə deyə bilmərəm. Olur da insanda, bəzən biz bilmədiyimiz halda belə kimsə incir, küsür, umuksu eləyir, haqlı və ya haqsız tərəflərdən özünü düz çıxarmağa çalışır. Bu, hər kəsin öz düşüncəsidir. Yəni, belə hallar hamımızda olur. Amma bəzi məqamlarda da nəzərə almaq lazımdır ki, elə bir dövrdə yaşayırıq ki, valla, elə bir ki, günlərimiz göz qırpımında uçur, gedir, işimizə, evə, ailəyə, uşaqlara, özümüzə bir zaman ayıra bilmirik ki, hətta belə əvvəl bayramlarda telefon falan yox idi, gedirdilər, bayramlaşırdılar. Elə mən bu bayram günlərində o vaxtları xatırlayıram ki, bu özəl və gözəlliyi idi. İndi isə bir telefon var deyə, bir kəlmə xəbər tutdum və ya bir mesajla xəbərləşdim, bayramlaşdım, bitir, gedir. Biraz məsafələr uzandı, aralar soyudu sanki bu texnologiyayla. Amma yenə də olsun, məncə hər insan öz halına buraxıb belə də sevmək, belə də qəbul etmək də gözəldir. Çünki həyat bax belə gözəl olur ki, Lənkərandan gələn limonlarımızdır, gəlib artıq studiyamızdadır. Ay, maşallah, bu dəqiqə bunu paylayayım burada. Cavad müəllim, bunu kiməsə pay gətirməmişdiniz ki? Xeyr. Hə? Siz Allah düzün deyini. Yiyərik boğazımızda qalar. Ay, Pərviz, al. Özdə oruc adamsan, çay içərsən. Biz... Belə elə, belə elə bilərəm. Doyan, hələ burada texnologiyasını öyrədir Cavad müəllim limonun. Mən də istəyirəm ki, sonda təşəkkürümü bildirim. Ləzzət qrupa hər zaman olduğu kimi masamızı ləzzət al şirniyyatları bəziyir. Siz də həm yeyib, həm də alıb ləzzət alın. Və İdə Parfuma təşəkkür edirik. Yenə də özəl ətirlərini təqdim etdi qonaqlarımıza. Minnətdarıq, Afiq müəllim və xoş ovqatlar. Təşəkkür edirik sizə. Mən də təşəkkürüm olacaq. Kaftandan arzuma, vizajıma görə mənim dəyərli, əziz kollektivim və çox sevdiyim arzum. Saçlarım da Gülsümə aiddir. Gülsüm, təşəkkür edirəm. Bir dəqiqə, Cavad müəllim. Bright Boutique-da təşəkkür edirəm geyinmə görə. Özəl yaz kolleksiyası bir başqadır. Bright Boutique-a mütləq baş çəkin qızlar.
Hər dəfə mənim vaxtıma girirsiniz Cavad müəllim. Ayın 19. Zaman mahnı kəsiləcək biraz tez qeyd edək. 19-unda martın. Aha. Rusiyada toydaydım. Deyin, deyin. Orada Rəşad qardaşıma salam deyirəm. Bəli, olmuşuz da toyda, bitib gedib də. Səhələ, bayaq reklamlarda da dedim, səni də izləyənlər var Rusiyadan. Bizə sənə, xüsusilə sənə çoxlu salamlar çox var. Çox təşəkkür edirəm. İndi izləyirlər bizi. Çox minnətdaram. Pərviz, dinləyəcəyik sonunda səni sevə-sevə. Pərvizin repertuarı geniş olur, uzun olur dəqiqələri. Ona görə bol zaman ayırmaq lazımdır. Mən də efir vasitəsilə bizim dəyərli piyano ifaçımızın evladının ad günü dostumuz Elmirin. Ay, nə təbrik gözəl, edirəm, bizə təbrik eləyik. Böyük olan olsun. Allah saxlasın. Uzun illər dostluq edirik. Ay, maşallah, heç demir Pərviz. Elə bağlı, qapalı adamdır ki, gəl görəsən. Biz təbrik eləyirik evladınızı. Niyə bizə demədiniz, təbrik eləyərdik. Minnətdarıq. Pərvizin ifası ilə sağollaşıram sizinlə. Sabaha qədər, özünüzə yaxşı.